müharibədə olan qadınları o zaman da, bu zaman da heç kim qəbul etmədi. Amma buna baxmayaraq, qadınlarımız döyüşə atıldı, qadınlarımız səngərdə vuruşdu, qadınlarımız tibb bacısı kimi, həkim kimi canı ilə, qanı ilə xidmət etdilər. Mən müharibə o məqsədinə getdim ki, oğullarımızın qolları, ayaqları kəsilməsin. İlk yardım göstərim ki, ayaqları, qolları amputasiya olunmasın deməni. Bilirəm ki, qumbara deyirlər. Yine deyirəm, ama məhsulatdan başım çıxır. Ama desəniz ki, iğnəni, sistemi, gözü yumulu eləyə bilərəm. Ama bundan başım çıxmaz, məni üzürürsən. Deyirlər qranatda. Ama bilmirəm, doğrudan mı qranatda? Ama bu çaşqadır. Bunu mənə hədiyə ediblər. Tək evdə kuxunada yemək mi pişirməli? Xanımlar, qadınlar həkimdirlər, qadın mühəndisdir, qadın şoferdir. Axa, üz qarası deyilik biz. Biz vətənə xidmət etmişik. Birinci Qarabağ müharibəsində tibb bacısı kimi fəaliyyət göstərən, 4 dəfə icazəsiz qızğın döyüşlər olan ərazilərə daxil olan, Qaraca Qız filmindəki tutu personajını canlandıran aktrisiyaya bənzədildiyi üçün Azərbaycanın milli qəhrəmanı Polkovnik Leytinant Şirin Mirzəyev tərəfindən tutu ləqəbi verilən qəhrəman xanım Rüxsarə Cümayeva. O, kanalımıza müsahibəsində müharibəyə yollanmağa zəmin yaradan hadisələrdən, həyat yolu və müharibə xatirələrindən danışıb. Rüxsarə Cümayeva 1988-ci ildə meydan hərəkatına qoşulduğu üçün işindən və təhsil aldığı Azərbaycan Dövlət Neft Akademiyasından qovulub. Müharibədən döndükdən sonra isə səhhətində ciddi problemlər əmələ gəlib. Deyir ki, məhz müharibənin onun səhhətində yaratdığı fəsadlara görə həyat yoldaşından ayrılıb, övladı ilə tək yaşayıb. Bütün bu hadisələr fonunda onun ən çox giləyləndiyi Azərbaycanın qəhrəman qadın döyüşçülərinin, müharibə iştirakçılarının, şəhid analarının layiq olduğu dəyəri görməsidir. Rüxsarə Cümayeva kimdir? Rüxsarə Cümayeva orta məktəbi qutarıb bir kənd qızı təhsil almaq üçün Bakıya gəlir. Və Bakıda Bakı Neft Akademiyasına qəbul olur və ikinci kursdan oradan qovulur. Qovulma məqsədi nədir? 88-ci il meydan hərəkatına qoşulduğuna görə Rüxsarə Cümayevanı qovurlar. Neft Akademiyasında oxuya-oxuya və 2 nömrə taxıl məhsullar kombinatında nəzarətçi kimi fəhlələrə nəzarət etməkdən ötəri orada un meşoqlarıdır. Onun ağzı necə tikilir, meşoqlara yamaq vurmaq lazımdır, un, taxıl və yaxud başqa məhsulları yığmaqdan ötəri nəzarət edirdim və məni 2 nömrəli taxıl məhsullar kombinatında Prapskadan da çıxartdılar və o işdən də qovdular. Niyə? Meydan hərəkatında iştirak etdiyimə görə, meydan hərəkatında 14 gün aclıq eləyən 7 oğlan, 1 qız. Biz bu minvalla artıq 88-ci il, 89-cu il artıq xalq hərəkatı yenidən oldu. Xalq cəbhəsi oldu, gəldim 20 yanvar hadisəsinə düçar olduq biz. Skoraya oturdum mən, skorayla. Deməli, Tibriski küçə nə ilə qalxıram Qızıl Ordu meydanına və orada arko var. Salyanski kazarmanın böyründə belə bir arko var. Oradan 2 tank çıxdı. Tankın biri mənim gözümün qabağında skoronun üstündən keçdi. Və tank onu o şeylər hərbiçilər gözəl bilir. Tank üstündə bir dənə də nəsə yumru bir şey var. O üstəki lülək də atır və arxamda paz avtobusu gəlir. Onun da içində adamlar var. Nə qədər var bilmirəm. Çünki biz spor oyundan tələsirik ki, yaralıları çıxartmağa.
gecə saat nə bilim neçədir deyə bilmərəm. Və o hemen o yuxarıda olan neylə sar paz avtobusuna vurdu. Orada bir stolba var. O avtobus gəldi stolbaya dəydi. Biz orada ara var. Arayla indi milyonerlər arası küçəsi deyirlər. O arayla biz Qızıl Ordu meydanına gedəndə mən gözümə inana bilmədim. Dedim mən hara düşmüşəm? Bura haradır? Qan gölündə hemen küçə üzür. Orada yaralı, burada yaralı, orada şəhid, burada şəhid doludur. Gücümüz çatdığı qədər, hətta mən orada belə bir şey oldu ki, deməli, bilmirəm hansı şəhid, hansı yaralıdır, bir-birinin üstünə yığırıq ki, qalmasın. Və onları tez çatdıraq deməli. Yığılanda o içində bir yaralı olub və o meyitlərdə, o şəhid olanlar da onun üstünə qoymuşam deməli. Üstündən illər keçəndəsə o mənim yerişimdən tanıyıb və bilib ki, onu mən eləmişəm. Mənə yaxınlaşdı ki, mənə yazığın gəlmədi. Mən olanı nədə ölürdüm də belə. Mən bunları görəndən sonra o yardımları eləyə bilirəm deyə. Mən özüm də tibb kursu bitirmişəm. O yardımları eləyə bilirəm deyə. Məni 20 yanvar hadisəsi məni Qarabağa apardı. Axı mən Qarabağdan ötəri Topxana meşəsinin qırılmağına etiraz edən bir gənc tələbə mən orada getməli idim və Ağdama getdim. Mənə söylədilər ki, sən gəncsən, ana olacaqsan, sən geriyə qayıt, ayıbdır, getmə, girov düşə bilərsən, ölə bilərsən, əsir ola bilərsən. Bunları etmə, bala, sən geri qayıt. Dedim, xeyr. Mən bu yola çıxmışamsa, axıra qədər gedəcəm. Və getdiyim hərbi hissə 836 oldu. Rəhmətli Şirin Mirzəyevin yığdığı batalyon. Şirin Mirzəyev, o Şirin Mirzəyev kedi, bizim milli qəhrəmanımız, cəsur, polkovnik leytenant Şirin Mirzəyev. Bax, onun batalyonunda, 5-ci batalyon, 2-ci rotada xidmət etdim, tibb bacısı kimi. Və nə qədər yaralılar. Nə qədər elə bil ki, şəhidlər o zaman çox ağır idi. Tibb ləvazimatımız yox idi. Ondan sonra, məsəl üçün, ilk yardım eləmək üçün dəva dərman yox idi. O dəva dərmanı elə işlədirdik ki, yəni əlimizdə yaralılarımız və şəhidlərimiz, məsəl üçün, necə deyərlər, döyüş bölgəsində qalmasın deməni. Əmrim olmadan 4 dəfə əmirsiz döyüşə girdim. Fərrux ətrafında gedən döyüşlərin birində, artıq döyüş gedir, qızğın döyüşlər gedir, nə qədər yaralıları sarıyıb yola salmışam. Şirin Mirzəyev gördüm ki, gəldi. Gəldi, necə mənə sərt baxışla baxdı ki, mən sənə əmir verməmişəm, sən burada nə gəzirsən. Bir uzun Allah verdi var idi, Allah ona qəni-qəni rəhmət eləsin. Səhv eləmirəmsə, elə Xaçıstroydan idi, yoxsa oranın kəndlərindən idi. Və orada mənə dedi, qayıtda dedi ki, komandir, sizə bir şey deyim, bura qədər bütün olan yaralıları Ruxsarə xanım yola salıb. Mən də belə məyus-məyus, belə qısla-qısla belə baxıram, bu dəqiqə qoymayacaqdı. Amma yaralılar, bilirəm axı qan axmadan ölə bilər, yəni haradansa yaralansa oradan pis vəziyyətə qala bilər, çatan kimi ayağını amputasiya eləcək, qolunu amputasiya, bunu düşünürəm. Amma yazıq-yazıq belə baxdım buna, mənim də saçım çox burdan qıvrımdı. Toçunun balaca, o qaraca qız filmdəki onu oxşuyuram. Belə çöndü, gülmək yox, amma bir balaca dudağı belə qaçan kimi elədi, belə elədi. Sən o filmdə oynayan qızsan, ağcanı xilas eləyən. İndi burada gəlmişsən əsgərlərimizi xilas etməyə. Belə də elə beləcə. Yaxşı, bugündən sənin əmrin verildi, hə? Sənin adın oldu, Ruxsarı yox, uzundur Ruxsarı. Sən elə tutu xanımsan. Fərrux dağ ətrafında qızğın döyüş gedir. Şabanovun briqadası gəlib ora. Elə bil ki, belə bir cərgədə gətirirlər, yolu qıratla döşədilər. Mən də qışqırıram ki, o şey eləmin də, elə gətirmin, dağıntış vəziyyətdə gətirin. Mən hərbiçi deyiləm ki, mən hərbi formada onlara nəsə deyim. Sadəcə qışqırıram ki, bir ana kimi, bir bacı kimi belə gətirməyin. Uşaqlar pərəm-pərəm düşdü, param-parça olanlar oldu.
Orada bir yaralı var. Onu sardığım zaman bir əskərin biri mənə silah qaldırdı. Qaldırdı ki, mənim qardaşım həyata qaytar. O da yalvarı ki, nə olar onu öldürmə, qoy məni sarısın. 94-də təxsis olundan sonra bir müddət də qospitalda könüllü işlədim. Türkiyədən qonaqlarımız var idi. Gəlmişdilər ki, mən onları aparam soyqırma. Mart 31 mart soyqırmına. Və ora aparıb qayıdıb gələndən sonra mən yıxıldım. Yıxılanda mənim ayağım çıxdı yerindən. Çıxdı yerindən 2011-də. Bir il qaldım yerdə. Nümunə xəstəxanasına göndərdilər məni Ankara'ya və orada da əməliyyatımı eləyən həkim və səhv elədi. 12 saat yarım gedən əməliyyat oldu səhv. Bugün olunan əməliyyat yarın ayıldım. Ayılan kimi dedilər ki, səni yenidən əməliyyata qaldıracaq. Yenə də əməliyyatım səhv getdi ikinci dəfə. Mənim çanaq başı sümüyümü və 22 santı bura qədər olan sümüyümü kəsib tullamışlar Ankara'da. Və onunla belə bu ayağım 6 dəfə kəsilib tikildi. 6 dəfə kəsilib tikildi. Və bugünkü gündə xalqıma borcluyam. Xalqın 20 qəpiyi ilə, xalqın yarım çörəyi ilə, xalqın pulu ilə mən əməliyyata qalxdım. Axırıncı protezimi mənim həkimim Allah qəni rəhmət eləsin Can bəy Salakoğluya. Və o Bolqarıstanda şəhid oldu. Və bu ayağım bir dəfə əməliyyat olundu. Və sonra yenidən mənim ayağım damarları başladı pis vəziyyətə düşməyə. Yenidən damarlarımı açmağa başladılar və damar əməliyyatı elədilər. Yəni bunlar hamısı məni gətirdi pis vəziyyətə qoydu. İndi də ki, yeriməyə çox elə o şey bacarmıram. Yəni pilləkən qalxa bilmirəm. Düz yeri biraz yedirəm, dayanıram. Artıq təngi nəfəs. Həmi ürəyimdə problem yaradıb, qaraciyərimdə problem yaradıb. Qan devranı işləmir məndə. Və təzyiqim ən yüksək təzyiqdir. 280-da qədər mənim təzyiqim qalxır. Yəni bunlar hamısı müharibənin təzadlarıdır. Müharibədən sonra ailə qurdum. Həmən bu fəzadlarıma görə də mən ailəmdən ayrı düşdüm, evladımdan tək qaldım. Müharibənin ən böyük acıq fəzadı bu. O qədər içimdə ağrılar var ki, döyüşdə olan ağrılardan bu ağrılar daha acıdır. Çünki bizi qəbul etmədilər. Döyüş nədir, müharibədə olan qadın nədir söylədilər. Qadın əgər müharibədə ilk yardım göstərib həyata qaytarırsa, qadın bir anadır, qadın bir Azərbaycan qızıdır. Qadın bugünkü o 44 günlük və yaxud 92-ci ildə şəhid olan oğulların analarıdır, bacılarıdır, xanımlarıdır, qızlarıdır. Xanım tək evdə kuxunada yemək mi bişirməlidir? Xanımlar, qadınlar həkimdirlər. Qadın mühəndisdir, qadın şoferdir. Şəhidlər xiyabanı şəhid qadınlarımızı ziyarət edədik. Yenə 5-6 adamla ziyarət edək. Niyə? Niyə biz 5-6 adamla eləməliyik? Niyə qadınlarımızı ziyarətinə gəlmək istəyən insanlar yoxdur? Xeyirdir mi? Və o oğulları dünyaya gətirən bu qadınlar deyildimi? Bu analar deyildimi? Onlardan bir film çəkilsin. Niyə də çəkmirlər? Qorxurlar. Axı, üz qarası deyilik biz. Biz vətənə xidmət etmişik.